Salam dostlar, necəsiz? Dostlar, bugün biz Nazlı ilə birlikdə yay tətilində təkrarən ə hərfini keçirik, öyrənirik. Deməli, ə hərfi sait səsdir, Nazlı samit səsdir. Ə hərfi sait səsdir. Ə hərfinə gələn hansı meyvələri tanıyırsan? Ə hərfindən əncir, əzgil, sonra əl. Əlcək. O əzgil meyvəsidir. Baxın dostlar, əzgil meyvəsini şəkildə qoyublar burada. Çox uşaqlar bunu tanımırlar, amma bu meyvənin adı əzgildir. Qış aylarında yetişir ən çox. Qış aylarında yetişir. Qışda yeyirlər. Yanvar, fevral ayında ən çox olur əzgil meyvəsi. Bəs əncil? Əncil isə sentyabr, oktyabr ayında. Yox, payıza yaxında. Ərik isə yay meyvəsidir, may ayında. Yayda yiyirlər. Deməli, başlayaq ə hərfini yazmağa Nazlı. Ə. Nazlı başlasın yazmağa. Mən bundan yazmışam bir şey. Nazlı ə hərfini yaz. Sonra biz dostlar ə hərfi ilə bağlı sözlər də yazmışıq başqa bir dəftərdə. Bax, belə formada, bu formada dostlar, belə hər keçdiyimiz hərfə uyğun yazırıq. Əlifba sırası ilə ki, həm sözlər yazaq hərflərlə bağlı, həm də hərfləri yadımızdan çıxartmayaq. Deməli, Nazlı yazsın. Dostlar, az qalır. Nazlı yavaş-yavaş ə hərfini bitirir artıq. İndi də birazdan Nazlı ə hərfinə olan sözlər də yazacaq. Aferin benim balama. Nasıl buradaki boşluğa da bir de yaz. Orada boşluk kalır. Burada yaz. Dəftərimiz səlgəli olsun. Dostlar, bu arada tətildə dəftər kitablarınızı daha səlgəli saxlayın ki, məktəb vaxtı işlədən də səlgəli görünsün. İndi burada əllərimizi masaj edirik. Nazlıya mən öyrətmişəm. Yazı yazanda barmaqlarımız yorulanda əllərimizi masaj edirik. İndi burada əcək sözü var. Nazlı onu da yaz. Hərfli hərfli yaz. Hansı söz oldu? Əlcək. Əlcək. İndi bəs bunu yaz, bir dənə burada buradan yaz, bu sözdə yaza. Ələk. Bunlara sabah edəcək. Ələk. Sağ olun dostlar. Sağ olun dostlar.